Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Elə deputat var ki, o qədər varlıdır, öz var dövlətini qorumaq üçün deputat seçilib. Onun heç deputatlıqdan xəbəri yoxdur. Elələri də var ki, doğrudan da deputatda işləyir, aldığı əmək haqqından ondan kömək istəyən insanlara yardım edir. Mən demirəm, deputatların maaşı artmasın, başqa ölkələrdə deputatların maaşı çox yüksəkdir. Bunu moderator az açıqlamasında tanınmış ictimai xadim Tibb Universitetinin dosenti Rəşid Mahmudov deyib. Mahmudov bununla yanaşı insanların əmək haqlarının qalxmasının, uşaq pulunun verilməsinin də vacib şərtlərdən biri olduğunu bildirib. Bu acıalavac insanların da əmək haqqını, pensiyasını qaldırmaq lazımdır. 200 manatlı insanlar dolana bilmir. Bütün dünyada uşaq pulu verilir, bizdə də verməlidirlər. Qanunla əgər bir dövlət uşaq pulu verə bilmirsə, kasıb dövlətdirsə Birləşmiş Millətlər Təşkilatına müraciət edir və BMT uşaq pulunu ödəyir. Bu uşaq böyük dövlətin əsgəri olacaq, amma zəif olacaq. Şəhid ailələrinə diqqəti artırmaq lazımdır, qazilərimizə münasibəti tamamilə dəyişməlidirlər. Küçələrdə görürük ki, qazilərimiz şikayət edir. Buna baxmırlar, bəzi məmurlarımız problemə laqeyd yanaşırlar. Bir şey də deyim ki, biz bir millət olaraq hər şeyi də dövlətin üstünə yıxmalı deyirik. Bizim içimizdə çoxlu imkanlı iş adamları var, bu iş adamları müəyyən ehtiyacı olan insanları öz öhdəsinə götürməlidir. Bunu da nəzərə almaq lazımdır. Yəni, bir millət olaraq formalaşmalıyıq. Bunları yığıb gizlətməklə deyil axı. Əgər belə olsa, onda heç bir adam şikayət etməz.